Fevralın 23-də Haqa məhkəməsində Ermənlərin irəli sürdüyü bir sıra iddialar raddedilib. Ermənistan hökumətinin iclasında bununla bağlı danışan baş nazir Nikol Paşinyan bildirib ki, Qarabağ-a təbii qaz və elektrik enerjisinin verilməməsi ilə bağlı qaldırılan iddia sübuta yetirməyib. Həqiqətən də bununla bağlı əlimizdə konkret faktlar yoxdur, deyə Paşinyan etiraf edib qeyd edir ki, Ermənistan Qarabağın qaz və elektrik enerjisi, həmçinin fiber optik internet təchizatı ilə bağlı qəsdən, qərəzli şəkildə hansısa müdaxilə edildiyinə dair iddiası irəli sürüb. Bu barədə Azərbaycan Xarici İşlər Nazirinin müavini Elnur Məmmədov məlumat verib. Bildirib ki, Ermənistan bu məsələləri 2021-ci ilin martından mütəmadi şəkildə qaldırıb. Azərbaycan da davamlı şəkildə öz əsaslı mövqeyini ortaya qoyub. Mövqeyimiz ondan ibarət olub ki, 30 il müddətində Həmin əraziyə qaz təchizatı Ermənistan tərəfindən həyata keçirilib və Azərbaycan öz öhdəliyinə düşə biləcəyi bu və ya digər məsələlərin təmin edilməsi öz ərazimizdən keçən qaz xəttinin təmirilə bağlı Ermənistanla əməkdaşlığa hazırdır. Orda yaşayan hansısa bir vətəndaşın hüquqlarının pozulmadığına dair sübutlar məhkəməyə təqdim olunub. Məhkəmə də Azərbaycanın bu mövqeyini dəstəkləyib. Qərarda qeyd olunub ki, Azərbaycan tərəfi qaz, elektrik və internet xidmətinin təchizatına heç bir müdaxilə etməyib və bu iddiaların heç bir əsası yoxdur, deyə nazir müavini vurğulayıb.